Salam əziz dostlar, mən İlgün Həsənov. Bugün sizə ev şəraitində Powerbank necə hazırlanar, onu göstərməyə çalışacağım. Zaman diqqətli olmaq lazımdır. USB portun internetdə məlumatlarına baxırsınız. Deməli, sağ tərəf bizdə müsbət olacaq. Sağ tərəf 1, 2, 3 və 4 ədəd ayaq var. İçəridə də gördüyünüz kimi 1, 2, 3 və 4. Birinci və dördüncü ayaqlar bizə lazımdır. Birinci ayaq müsbətdir, dördüncü ayaq isə mənfidir. 2 ilə 3-ə heç nə birləşməyəcək. Dokuz voltluq bateriyanın müsbəti 7805-in birinci ayağına. Üzbəüz baxanda soldan 1, 2, 3. 1 girişdir, 2 mənfi, sağ isə çıxışdır. Deməli, bateriyadan gələn müsbət bizdə birləşəcək. Girişə. Üçüncü ayaq, yəni çıxışı USB-nin birinci ayağına lehimləmək lazımdır. Birinci ayaq isə bura düşür. Ev şəraitində siz də bu tutqazdan olmaya bilər. Kiminsə tutmasını xahiş edə bilərsiniz. Bir dənə qaldı qara. Bu qara naqilləri bir-birinə birləşdirək. Və artıq hazırdır. Gördüyünüz kimi telefon enerji yığmağa başladı. Bu qədər əziz dostlar, ümid edirəm ki, faydalı oldu.